2009-cu ildə Türkiyənin İstanbul şəhərində sevgilisi Cem Qaripoğlu tərəfindən qətlə yetirilən Münəvvər Qarabulutun istintaqı üzrə yeni detal ortaya çıxıb. Sabah qəzeti xəbər verir ki, Qarabulutun ailəsinin istəyi əsasında məzarın yenidən açılması zamanı məzarda qanlı polietilen paket parçası tapılmışdı. İstanbul Regional Kriminal Polis Laboratoriyasında aparılan müayinə nəticəsində paketdəki qan nümunəsinin insana aid olmadığı və genetik analizə cavab vermədiyi üzə çıxıb. Həmçinin paketdə bədən mayesi nümunəsinin olmadığı da bildirilib. Bundan sonra qətlə yetirilən gənc qızın ailəsinin vəkilləri polietilen paketin yenidən araşdırılması və hesabat hazırlanması üçün adiyyəti qurumlara ərizə ilə müraciət edib. Xatırladaq ki, 17 yaşlı Münəvvər Qarabulut 2009-cu ilin 3 martında bir ildir tanış olduğu sevgilisi tərəfindən bıçaqlanaraq öldürülüb. Onun cəsədi başı bədənindən ayrılmış formada zibil qabında tapılıb. Cinayəti törədən Cem Qaripoğlu 24 il müddətinə azadlıqdan məhrum edilsə də, onun 2014-cü ildə həbsxanada özünə qəsd edərək öldürdüyü bildirildi. Buna baxmayaraq Münəvvər Qarabulutun ailəsi ölən şəxsin Cem Qaripoğlu olmasından şübhə duyub. Buna görə də cəsədin eskumasiya edilməsi tələbi qaldırılıb. Bu yaxınlarda sosial şəbəkələrin türkcə segmentində evin tək övladı olmasına baxmayaraq Cem Qaripoğlunun məzarının baxımsız olması diqqət çəkmişdi. Bu da cinayətkarın əslində ölmədiyi barədə iddiaları gücləndirmişdi. Oktyabrın 3-ündə isə cəsədin ekskumasiyası üçün Cem Qaripoğlunun məzarı açılsa da, orada kəfən olmadığı bildirildi. Məzardakı sümük və digər qalıntılar götürülərək laboratoriyaya aparılmışdı. Buna görə də cəsədin ekskumasiya edilməsi tələbi qaldırılıb.